Salam hörmətli izləyicilər. Bugün Xırdalan şəhərində Avpak yaşayış kompleksində 7 mərtəbəli binanın 4-cü mərtəbəsində 72 kvadrat ümumi sahəsi olan belə bir evimiz çıxıb satışa. Evimizin sanitaridir, genişdir, duş kabinə üçün yerdə buraxılıb. Bu evimizin qonaq otağıdır. Kifayət qədər genişdir. Çox bahalı, qəşəng materiallardan istifadə olunub. Sağ tərəfdə TV stent yığılıb divara. Zaldan balkona çıxış var. Zaldan balkona çıxış var. Evin hər iki otağına gün düşür. Hər iki otağına gün düşür evimizin. Binada qaz, su, işıq daimidir. İnternet xətti var. Tam yaşayışlı binadır. Bu isə evimizin mətbəxidir. Gözəl zövqlə təmir olunub. Yer istifoldur. Hamam, tualet istifoldur, mətbəx istifoldur, girəcək koridor istifoldur. Bu isə ikinci otağımızdır bizim. 72 kvadratlı ümumi sahəsi 65.000 manata satışa çıxıb. Real müştəriyə endirim olunacaqdır evə baxdıqdan sonra. Hörmətli izləyicilər, əgər siz də öz əmlakınızı satmaq istəsəz, bizi ilə əlaqə saxlaya bilərsiniz. Kanala abunə olun, bizi izləməyə davam edin. Hələlik bu qədər. Sağ olun, təşəkkür edirəm.